Salam rayonundakı Abşeron kalan izləyici. Abşeron rayon Masazır qəsəbəsində əsas yolun üstündə Araz marketindən üzbəüz yeni bir mənzil, Padmayak mənzilimiz çıxıb satışa. Bina 5 mərtəbəlidir, mənzil isə 3-cü mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 51 kvadrat metr, bir otaqlı. İndi biz hal-hazırda mənzilimizin qonaq otağında yox, mənzilimiz bir otaqlıdır. Rahatçılıqla iki otağa pirdelka eləyə bilərsiniz. Binamız yenicə təhvil verilib. Mənzilimizin suyu, işığı, sayğaclar quraşdırıb inşallah bir ay ərzində qazı da veriləcək. İndi isə keçirik yataq otağına. İstəsəz buranı qonaq otağı eləyərsiniz, buranı yataq otağı eləyərsiniz. Qapıdan girən kimi sağda bu yer şkaf üçün nəzərdə tutulur. Solda isə sanitar qovşağımızdır. Mənzilimizi rahatçılıqla iki otağa pirdelka etmək mümkündür. Balkonumuz var, balkonda sayğac quraşdırılıb. Əsas yolun üstündədir. Marşrut tam evin yanından keçir. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Əziz müştərilərimiz, həqiqətən mənzilimizin dəyərindən çox-çox aşağı verir. Pirdelka da gördüyünüz kimi super pirdelkası var. Yəni girən kimi koridor gördüyünüz kimi, yəni koridorda itki yoxdur. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə bilərsiniz.